Ermənistanda hakimiyyət dəyişməsi ilə bağlı veriləcək yekun qərar iki dövlətin Rusiya və Azərbaycanın maraqlarından aslı vəziyyətə düşmüş kimi görünür. Köçərryan Sarkisyan klanı mövcud vəziyyətə qarşı çıxmaq niyyətimiz yoxdur. Anlaşmanı qüsursuz irəilədcəyi mesajı versə də, hələlik müsbət cavab ala bilməyib. Ermənistan siyasi xaosun qarşısında aciz durma düşüb. Son 3 ayda bu düşmən ölkə siyasi gərginliyin mərkəzi olaraq qalmaqdadır və hələlik mövcud vəziyyətdən çıxış yolları görünmür. Əslində normal ölkələrdə savaşda məğlub olan və dövləti idarə etmək imkanlarını itirmiş siyasi hakimiyyət mütləq istifa vermək məcburiyyətində qalardı. Üstəlik ölkənin siyasi hakimiyyətinin dövlətə xəyanətdə ittiham edilməsi bir vəziyyətdə Hər hansı baş nazir öz postunu qoruya bilməzdi. Ancaq Ermənistanda bütün bunların tərsi baş verə bilər. Çünki normal ölkə deyil. Siyasi hakimiyyətin əsas kaynağı xalq deyil. Yəni Ermənistan cəmiyyəti iqtidara gəlişində formal iştirak etdiyi bir siyasi qüvvənin hakimiyyətdən kənara çıxdıra bilmir. Xarici faktorların təsiri buna imkan vermir. Onu da qeyd edək ki, Ermənistanda hakimiyyət dəyişməyinə təsir edə biləcək xarici ölkələrin sayı məhduddur. Bu dövlətlərin sırasında Rusiya, Abş və Son illərdə isə Azərbaycan da yer alır. Təsadüfi deyil ki, baş nazir Nikol Paşinyan Soros fondunun dəstəyi ilə hakimiyyətə gəldiyi il aylarda Azərbaycan prezidenti İlham Əliyevlə qeyri-rəsmi təmasa keçib və ondan zaman istəmişdi. Belə bir zamanın veriləcəyi təqdirdə Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasında konstruktiv mövqe tutacağını vəd etmişdi və rəsmi Bakıdan müəyyən qədər zaman almağa nail oldu. Ancaq baş nazir Nikol Paşinyan vədinə əməl etmədi. Hakimiyyətini möhkəmləndirə bildiyi qənaətinə gəldiyi andan etibarən avanturist təhribatlara üstünlük verdi və nəticəsi də göz qabağındadır. Belə ki, vədinə xilaf çıxan Paşinyan hakimiyyəti Rəsmi Bakı tərəfindən sərt şəkildə cəzalandırıldı. Dağlıq Qaraqömün arüşəsi Azərbaycan ordusu tərəfindən həll edildi. İndi baş nazir Nikol Paşinyan öz hakimiyyətini qorumaq üçün müxtəlif manevrlər etmək məcburiyyətində qalıb. Əvvəlcə onu qeyd edək ki, baş nazir Nikol Paşinyanı hakimiyyətdə saxlaya biləcək xarici faktorların sırasında Soros fondu öz əhəmiyyətini itirməyə başlayıb. İndi Paşinyan hakimiyyətinin gələcək taleyi birbaşa Rusiya və Azərbaycandan aslı vəziyyətə düşmüş kimi görünür və ondan hələli əsas tələb 10 Noyabr anlaşmasına qeydsiz əməl etməsi ilə bağlıdır. Hazırda Paşinyan hakimiyyəti həmin sənədin icrasına xüsusi həssaslıqla yanaşır. Çünki 10 Noyabr anlaşmasının onun gələcək taleyini müəyyən edən yeganə faktor olduğunu anlayır və anlaşmanın icrasında Ənhərdə anlaşılmazlıq yaranacağı təqdirdə kimsəyə lazım olmayacağından əmindir. Maraqlıdır ki, son günlər Paşinyan hakimiyyətinin siyasi əleyhtərləri, xüsusilə də Erməni müxalifəti də bu önəmli reallığı nəhayət anlamağa başlayıb. Artıq əmin olublar ki, 10 Noyabr anlaşmasına Paşinyan hakimiyyətinin sadiqliyi onu qoruyan yeganə faktordur. Bu sadiqlik davam etdikcə Rusiya və Azərbaycan Ermənistanda hakimiyyət dəyişliyinə imkan verməyəcək. Deməli, Paşinyan hakimiyyətinin dəyişdirilməsi yalnız Rusiya və Azərbaycandan icazə alınmasına birbaşa bağlıdır. Bunun üçün ilk növbədə Paşinyan hakimiyyətini əvəzləyəcək siyasi qüvvələrin 10 Noyabr anlaşmasını daha sürətlə və effektiv icra edə biləcəyi ilə bağlı Rusiya və Azərbaycanın inandırılması vacibdir. Çünki Rusiya və Azərbaycan üçün Ermənistanda Kimin hakimiyyətə gələcəyi o qədər də əhəmiyyətli deyil. Yetər ki, hər iki ölkənin maraqlarına cavab verən sənəd qüsursuz icra olunsun. Köçərğan Sargsyan cütlüyünün rəhbərliyi etdiyi müxalif Qaraqaxlanı artıq bu reallığı ciddi anlamağa başlayıb. Çünki Paşinyan hakimiyyətinin siyasi ixtişaçlar ilə devrilməsinə Rusiyadan icazə almaq cəhdləri 2 dəfə iflasa uğrayıb və bu Qaraqaxlanı Mövcud situasiyanın şərtləri ilə hesablaşmaq məcburiyyətində qoyub. Məsələ ondadır ki, Paşinyan hakimiyyətinin daha da möhkərlənip öz ömrünü uzada biləcəyi təqdirdə, Qarabağ klanının sıradan çıxarılacağı qətiyən şübhə doğurmur. Ona görə də Köçəryan Sarkisyan klanı mümkün qədər tələsik addımlar atmaq məcburiyyətindədir. Bəzi məlumatlara görə, keçmiş prezident Robert Köçəryanın sonuncu Moskva səfərində O Kremldə qəbul edilməsə də, ona vasitəçilər üzərindən müəyyən mesajlar da verilib. Ona anladılıb ki, 10 Noyabr anlaşması həm Rusiya, həm də Azərbaycan üçün prinsipiylə əhəmiyyət daşıyır. Ermənistanda hakimiyyətdə olan istənilən siyasi qüvvə həmin sənədi mütləq icra etməlidir. Əks halda həm hakimiyyətdəki qüvvə, həm də Ermənistan daha ağır nəticələr ilə üzləşə bilər. Bütün bunlardan belə anlaşılır ki, Robert Çöçəryana yalnız Rusiyanı deyil, eyni zamanda Azərbaycanı da əmin edəcək vədlərin verilməsi və üzərində durulması qaçılmazdır. Əks halda Rusiya kimyətdəyişliyinə razılıq versə belə NATO ölkəsi olan Türkiyənin strateji müttəfiqi Azərbaycanın Ermənistan'a qarşı atacağı addımlar siyasi prosesləri xaosa sürükləyə bilər. Rəsmi Bakının Ermənistanda cərəyan edən siyasi proseslərə Həssas yanaşdığı isə heç kəsə sir deyil. Hazırda Azərbaycan Ermənistanda hakimiyyətin dəyişməsində qətiyyən maraqlı deyil və mövcud geosiyasi proseslərin inkişaf istiqamətlərinə əngəl törədə biləcək istənilən cəhddə sərt reaksiya verir. Əslində prezident İlham Əliyevin bir neçə dəfə təkrarladığı biz yalnız Paşinyan hakimiyyətini deyil, Köçəryan Sarkisyan klanını da məğlub etmişik. Açıklaması olduqca incə mesajdır. Rəsmi Bakı Ermənistanda hakimiyyət dəyişliyinə qarşı çıxdığını üzdötürlü şəkildə biruza verməyə çalışır. Təbii ki, belə vəziyyətdə Ermənistanın siyasi səhnəsi də Rəsmi Bakının mövqeyindən aslı vəziyyətə düşmüş kimi görünür. Ona görə də Qarabağ qlanı bu önəmli xarici faktoru mütləq nəzərə almaq məcburiyyətindədir, çünki bu faktorun təsirindən yayınmaq demək olar ki, mümkün deyil. Maraqlıdır ki, keçmiş prezident Köçəryan Ermənistanda hakimiyyət uğrunda mübarizəyə Azərbaycanın təsirini artıq nəzərə aldığını bəyinzə verməyə başlayıb. Onun son açıqlaması böyük ehtimalla rəsmi Bakının diqqətinin cəlb edilməsinə hesablanıb. Məsələ ondadır ki, keçmiş prezident Robert Köçəryan Rusiyadan qayıdan kimi dərhal verdiyi açıqlamada Azərbaycanın Dağlıq Qarabağ münəqişəsini güc vasitəsi ilə həll etdiyini vurğulayıb. Yəni o problemin artıq həll olunduğunu qəbul etdiyini gizlətmir. İndi Ermənistanın Azərbaycanı Dağlıq Qarabağın statusunu müzakirəsinə məcbur etməsi üçün heç nəyi qalmayıb. Daha doğrusu rəsmi Bakı məsələni həll edib və statusu da ləğv edib. Göründüyü kimi bu açıqlama ilə rəsmi Bakının bəyanatlarının təkrarlanması təsiri başlayır. Çünki Rəsmi Bakı da bəyan edir ki, Dağlıq Qarabağ münaqişəsi artıq mövcud deyil və status məsələsi də bundan sonra heç vaxt müzakirə edilməyəcək. Onu da qeyd edək ki, Köçəryanın bu açıqlaması onun əvvəlki mövqeyi ilə kəskin ziddiyyət təşkil edir. Buna qədər o Paşinyan hakimiyyətini xəyanətdə suçlayaraq vəziyyətin xilas edilməsi üçün reyvanşə hazırlaşmağa çağırdı. İndi isə belə anlaşılır ki, vəziyyətlə barışıb, onun dəyişdirilməsinin mümkün olmadığını da artıq qəbul edib. Təbii ki, bu rəsmi Bakıya mesaj xarakterində daşıyır. Belə ki, Robert Köçəryan mövzu situasiyaya qarşı çıxmaq niyyətimiz yoxdur demək istəyir və bunu daha açıq mətinlə də dilə gətirməyə ehtiyac duyur. Biz parlament seçkilərində qələbə qazanıb hakimiyyətə gəlsək, indiki reallığı və regional geosiyasi vəziyyəti qiymətləndirib Ona uyğun addımlar atacağı açıqlamasının bu bölümündə Robert Çöçəryan bir neçə önəmli məsələ ilə bağlı Rusiya və Azərbaycana tam təminat verdiyinə eyham vurur. Birincisi, o Paşinyan hakimiyyətinin devrilməsinə cəhd göstərilməyəcəyini vəd edir. Çünki hakimiyyətin devrilməsi Ermənistanda xaosu dərinləşdirə bilər. Bu isə anlaşmanın icrasında fasilələr yarada biləcəyi üçün Rusiya və Azərbaycana sərf eləmir. Digər tərəfdən isə Robert Koçeryan seçkilərdə qələbə qazanıb hakimiyyətə gəlməsinə icazə veriləcəyi təqdirdə indiki reallığa və regional geosiyasi vəziyyətə uyğun addımlar atacağına təminat verir. Yəni yeni situasiyanın şərtlərinə qarşı çıxmayacağını və dolayısıyla anlaşmanı yerinə yetirəcəyini vəd edir. Belə anlaşılır ki, Khöçəryan Sarkisyan klanı hakimiyyətə gəlmək üçün Rusiya və Azərbaycandan icazə istəyir. Bütün şərtləri qəbul etdiyini bəyanlamaqla müsbət cavab gözləyir. Bu baxımdan xüsusilə də rəsmi Bakının bu məsələyə reaksiyası böyük maraq doğurur. Çünki rəsmi Bakının Azərbaycanın milli maraqları baxımından prinsipiyal xarakter daşıyan bəzi əlavə şərtləri irəli sürmədən Ermənistanda hakimiyyət dəyişliyinə həvəs göstərəcəyi Hələlik o qədər də inandırıcı deyil. Mənbə Azsaba.com saytından Elçin Xalidbəyli, siyasi ekspert, Yeni Müsavat Media.